İllərdir modelliyi sayəsində fəaliyyət göstərən Azərbaycanlı model Natiq Əliyev ölkəmizi xaricdə təmsil edərək bir çox yarışmalarda yer qazanıb. Belə ki, 2018-ci ildə Gürcüstanda keçirilən və 15 ölkənin iştirak etdiyi Miss Mr. Golden Brand yarışmasında üçüncülük əldə edərək ölkəmizi qürurlandırmışdı. Bundan əlavə Natiq Əliyev bir çox filmlərdə yer alaraq aktyorluq bacarığını da nümayiş etdirib. Can Dostun filmində baş rol oynayaraq sevənləri tərəfindən tam xal alıb. Bunu da qeyd edək ki, həm yerlimiz ölkə xaricində də fəaliyyət göstərib. Belə ki, sevilən model Türkiyədə bir çox reklam ajanslarında xoreograf olaraq çalışıb. Hal-hazırda karyerasını Azərbaycanda davam etdirən model Afrodita Fashion Akademiyasında bu sahədə müəllimliklə məşğul olur və eyni zamanda Miss Mr. Azərbaycan şirkətinin rəsmi üzvüdür. Azərbaycanda bir çox mükafatlara layiq görülən model tələbələr yetişdirərək onların xarici ölkə podiumlarında çıxış etmələrinə vasitəçi olur. It, leave it, start formatted, touch it.